Əziz müəllimlər, hər vaxtınız xeyir olsun. Ödənişli sınaq 4-ün izahını sizə təqdim edirik. 1-ci sualımızdan başlayırıq. Yeni keçdiyimiz hekayə haqqında rollu oyun və ya pantomim qurum. Müəllimlər, hər kəs öz ideyasına uyğun bir rollu oyun, öz ideyasına uyğun pantomim quracaqsa, demək ki, bu olur elə yaratmaq mərhələsi. Pantomim qurmaq da budur ki, səssiz, danışmadan tamaşa qurmaq. 2-ci Fizika dərsinə müəllim şagirdlərə tapşırıqları həll etmək üçün verilmiş qaydalardan ən uyğununu seçindir. Ən uyğununu seçin, ən səmərəlisini seçin, iqtisara edin, müəllifin mövqeyini mənəlləşdirmək bunlar olur təhlil etməyin açar sözləri. 3-cü. Verilmiş təlimatdan istifadə edərək puzzle qurun. Demək ki, burada təlimatdan istifadə edib puzzle quracaq. Bu olur tətbiq etmək. Müəllimlər əgər desəydi ki, verilmiş məlumatlardan istifadə edib mətn qurum, mətn qurum sözü görürsüzsə, bu olacaq. Həmişə yaratmaq istisna sözdür. 4-cü testimiz. Ruslan öz partiya yoldaşı Göynələ hər zaman kömək edir və deyir ki, əgər biz sona qədər birlikdə çalışsaq, ikimiz də ali məktəbə qəbul olacağıq. Təkcə öz rifahını deyil, digərlərinin də rifahını yaxşılaşdırmağa çalışır, digərlərini də həvəsləndirir oxumaq üçün. Kimlərinsə ondan kömək istəməsini gözləmir, özü kömək edir. Bunlar hamısı dəyərləndirmək mərhələsidir, müəllimlər. 5-ci. Nərmin musiqini dinləyərək ona uyğun rəsm çəkir. Rənglərin ahəngdarlığı, və çəkilən rəsmin musiqinin sözlərini özündə əks etdirməsini nümayiş etdirir. Məəllimlər, e, demək burada bir neçə bacarığı bir araya gətirib Nərmin. Həmçinin də ahəngdarlılıq yaradıb. Dəqiqlik var, ardıcıllıq var. Bunlar nədir, məəllimlər? Olacaq əlbəttə, artikulyasiya. 6-cı testimiz. 6-cı testdə deyilir. Irğun məktəbdə hər zaman etik qaydalara riayət edir. Ə, müəllimlər sadəcə göstərişlərə, qaydalara əməl etmək cavab vermə mərhələsi olacaq. Amma etik qaydalar deyirsə, etik qaydalar bizim ə, belə deyək də xarakterimizlə bağlıdır. Buna görə də olur xarakterizə etmək. Sürücülük vəsiqəsi almaq üçün kursa gedən Ramin avtomobili sıx paralel dayanacaqda man manevr edir. Demək ki, bu manevr edirsə, bu deməkdir ki, yəni 2 dənə maşın dayanıb sıx bir balaca bir yerdir və orada parkovka etməlidir bu. Nə edir? Əlbəttə peşəkarlar bunu edir. Peşəkardırsa, demək avtomatlaşib, vərdiş halını alır və olur təbiiləşmə. 8-ci uyğunsuzluğu müəyyən edin. Burda yardan düşüb mən oxuyacağam. Sincə konseptual hər hansısa fənnə aid olan texnikalar, metodlar ilə birinci yanlış variantımız da budur. Konseptuala aid olur. Prinsip, nəzəriyyə, struktur, ümumiləşdirmə, ıı, modellər, amma metodlar, texnikalar deyəndə bu aiddir prosedural biləyə. 9-cu sistemiz. Suda və quruda yaşayanlarla sürünənlərin eşitmə aparatlarını müqayisə edin. Yadınıza saxlayın müəllimlər. Əgər bir şey edirsə, suda quruda yaşayanlar demək ki, biz onu ayrıca anlamalıyıq. Sürünərlərin də eşitmə aparatı necə olur, bunu bilməliyik. Və bunları hər birini ayrı-ayrılıqda anlayıb başa düşdükdən sonra müqayisə etməlik və olur anlamaq mərhələsi. 10-cu testimiz. Sevinç yeni sözlər öyrənməsi üçün Fraier modelindən istifadə edir. Demək ki, Sevinç nə edib? Ən səmərəli bir yol tapıb özü üçün. Buna görə Fraier modelini seçib. Olur metaqognitiv bilik. Dünyanın bir çox ölkələrində böhran nə üçün yaranır? Nə üçün? Nəyə görə? Niyə görə? Nə? Bax bu suallar verilirsə konseptual birlikdə. Həmçinin də bu suala cavab vermək üçün anlayıb cavab vermək lazımdır. 12-ci testimiz. A problemi <laughs> Problem müəyyənləşən kimi analitik bacarıqlar işə düşür. Bax bu açar sözə diqqət edirik. Situasiyanı effektiv qiymətləndirmək və təhlil etmək bacarığı problemin həlli üçün vacib olan həll edici nüansları müəyyənləştirməyə xidmət edir. Əlbəttə olacaq, təhlil etmə bacarığı. 13-cü. Məlumatın uzunmüddətli yaddaşa keçirilməsi üçün refleksiyanın vacib olduğunu bilir. Uzunmüddətli yaddaşa keçirmək üçün ıı, belə deyim də bacılar həmişəlik yaddımda saxlamaq üçün bilirik ki, mən refleksiya etməliyəm. İdrak dərk edir bunu, metakognitivin, idrak növünə aidd də əsasən metakognitiv bilik. Şagird müşahidə edərək özü üçün hansının daha səmərəli daha səmərəli olduğunu və nə üçün məhz bu yolun səmərəli olduğunu əsaslandırır. Əgə, əsaslandırırsa müəllimlər, bu bir az sizi çaşdırmasın. Nə üçün bu mənim üçün daha yaxşıdır? Nə üçün bu mənim üçün daha səmərəlidir? Bu olacaq yaradıcı təfəkkür. Çünki özü üçün lazım olanı burada bilir. 15 Günəldüzbucağının perimetrini hesablamaq üçün müəllimin yazdığı düsturdan istifadə edərək məsələni həll edir. Müəllimin yazdırdığı düsturu tətbiq edəcək bu məsələlərnə əlində. Demək ki, tətbiq etmək, təhlil etmək əsasən aid olur prosedural bilikə. Ümumiyyətlə riyazi məsələlərin həlli əsasən prosedural birikdir. Dəts nəticəyə gəlmək qabiliyyəti yüksək olur. Yüksək olarsa, silanmış dəqiq düzgün yoldan istifadə edən konvergentlərdir. 17. 1-ci Qarabağ müharibəsi ilə 2-ci Qarabağ müharibəsi ara, ıı, müharibəsi arasında fərqlilik və yaxud fərqləndir, müqayisə et. Bunlar hamsa olacaq nə məmlər, konseptual birlik. Hər birini ayrı-ayrılıqda anlamaq lazımdır, fərqinə varmaq lazımdır, sonra fərqləndirəcək. 18. 18-də müəllimlər, demək, 1-ci dir bizdə fərdin fikirlərini, faktlar, sübutlar, əsaslandırma, bu ideyə tənqidi təfəkkür. 2A Sonra müsbət və mənfi tərəfləri nəzərə alaraq qərar qəbul edir. Məntiqi təfəkkür. Daha sonra demək oldu bizdə 2A, 1B argumentləri müənhəlləştirmək. Əlbəttə ki, yenə argumentlər müənhəlləşdirirsə olacaq məntiqi təfəkkür və kifayət qədər sübutu olmadıqda mühakiməsini kənara qoyur. Kifayət qədər sübutu olmadıqda mühakiməni kənara qoyan kimlərdir? Tənqidi təfəkkür. Demək ki, düzgün cavabımız olur E variantı. İnfeksion xəstəliklərə qarşı peyvəndin ijad edilməsi. Biz demişik ki, məarlar kiçik ixtiralar, kiçik bir yaradıcılıq aiddir kiçik K-ya. Bir də var bizim böyük K, böyük ijadlar. Halbuki bu indi aidd olacaq böyük K. Yəni böyük bir iqadtı, böyük bir ixtiradı bu. 20-ci testimiz. Lirik əsərdə his və emosiyalar ön plana çəkilir. Gənclərə nəsihət əsəri Lirik növdədir. Demək diqqət eləməliyi ki, müəllimlər, burada nə deyir? Lirik əsərlə əsərdə his və emosiyalar ön plana çəkilir. Bu bir qaydadır. Lirik əsərlərdə belə olur qayda biz nə götürəcəyik? Qayda birinci verilibsə deduktiv. Qayda sonda verilsəydi onlarda induktiv. Bir də müəllimlər, sizin üçün açar söz kimi deyirəm, yadınızda saxlayın. Afektivin xarakterizə etmə mərhələsini çox müəllimlər yadda saxlaya bilmirlər. Nəki bizim xarakterimizlə bağlıdır. İnam, ədalətliyi, xeyr-xayırlıq insanları daxili keyfiyyətlərinə görə qiymətləndir obyektivlə nümayiş etdirir. Çevikdir. Bunlar nədir? Xarakterlə bağlıdır. Demək, ki, elə olacaq, xarakterizəm etmə mərhələsi. İzlədiyiniz üçün təşəkkür edirik.